Reklam fasiləsi bitdi, futbol saatı davam edir. İlk hissədə Neftçi Zirən maçından danışdıq. İkinci hissədə növbə gəlib çatdı Xəzər-Lənkəran Qəbələ qarşılaşmasına. Xəzər-Lənkərandakı durum artıq göz önündədir. Amma buna baxmayaraq Qəbələyə qarşı əzimkar mübarizə apardılar. Təcrübə isə sonda sözünü dedi. Qəbələ səfərdən 3 xalla qayıtdı. Xəzər-Lənkəran Qəbələ qarşılaşması. Elnur Cəfərovun gol şansı. Santos vaxtında müdaxilə edir. İlyas Səfərzadə, Rahid Əmirquliyev. Əmirquliyevdən qüvvətli zərbə, top qapı tirinə tuş gəlir. Dodo, Zaman Mirzəzadə qarşılaya bilmir. Aleksey Antonov topu qapıdan keçirir. Uzun ötürmə, Antonov zərbəsi Orxan Sadıqlı səhvsiz oynuyor. Facundo, Asmetti, Dodo başla vurdu. Bravo Sadıqlı. Maç bitir. Qəbələ yeganə qolla qələbə qazanır. Bəli, Qəbələ uzun müddətdən sonra qalib gəldi. Səfərdə Lənkəranda Xəzər Lənkəranı məğlub etdi. Mən Ayxanla başlamaq istəyirəm, çünki biz son verilişlərdə xüsusən Qəbələnin uğursuz nəticələri barədə və müəyyən səbəblərini göstərməyə çalışdıq, o barədə danışdıq. Ayxanın fikirləri necədir? Qəbələnin bu çıxışları necə düşünür? Avroliqa ilə bir dönəmə düşdüyünə görə, bəlkə zaman kəsiyinə, yəni dar çərçivədə oynadıqlarına görə demək, hansı addımlar səhvdir, nələr atılmalı, hansı addımlar atılmalıdır ki, düzəlsin vəziyyət? Yəni, Qəbələ ilə də biz çempionatda çıxış eləmişik. Doğrudan da onların da geniş heyəti var, yaxşı futbolçuları var və ən iddialı klublardan biridir bugünkü gündə. Amma bir şey qeyd eləmək lazımdır ki, bu Avropa Kubokun qrup mərhələsində çıxış eləməklə gördük ki, məşqçi eyni futbolçulara üstünlük şans verdi. Bu da istər-istəməz sıx qrafikdə yorğunçuluq gətirdi və bəzi oyunlara demək olar ki, oyunçular zəif təsir bağışladı. Bəlkə də məşqçinin özünün fikri var, onu indi biz bilmirik. Amma Qəbələ hər mövqədə iki futbolçusu var. Amma qısa bu son oyundakı qələbə məncə komandanı bir az ruhlandıracaq və hər oyundan sonra da məşqçi də qeyd edirdi ki, qol epizodlarını çevirə bilmirik, bunun üzərində işləmək lazımdır. Və Lənkəranla səfərdən deyərdim ki, 3 xal onlar üçün çox yaxşıdır. Çünki biz də Lənkəranla çıxış oyunda 1-0 qalib gəldik və cavan futbolçular olsa belə Rahidin orada təcrübəsi və başqa onun yanında oynayan futbolçular sona qədər 90 dəqiqə demək olar ki, mübarizə aparırlar və hər mövqə üçün, hər yer üçün vuruşurlar. Amma Lənkəranı düzdür, bütün azərkeşlər onların köynə Lənkəranı görmək istəyirlər. Amma təəssüflər olsun ki, Lənkəranda hər komanda qalib gələ bilmirdi. Amma bugün evdə məqlub olması da oradan üzücüdür. Amma məncə Qəbələ toparlayacaq və çempionluq yarışında mübarizəni sona qədər davam etdirəcək. Ceyhun, Qəbələ tərəfinin açıqlamalarına fikir vermişəm. Yəni, bundan öncə də xüsusən son həftəki oyunlardan sonra da açıqlamalar bu yöndədir. Biz, Roman Qriqarçuk da daxil olmaqla, biz heç bir oyunda zəif oynamamışıq. Ən çox hücum edən tərəf olmuşuq, ən çox epizod əldə edən tərəf olmuşuq, amma vəxtimiz gətirmir. Yəni, sonda ya məğlub oluruq, ya heç-heç edirik. Bu açıqlama qarşılayırmı? Yəni, indiki yaşananların cavabını verəcək səviyyə, yəni, bəs edirmi buna? Ümumiyyətlə, siz necədir? Qriqarçuk, mən bir şey müşahidə eləmişəm bu insanda. Heç vaxt öz səhvini etiraf eləmək istəmir. Deyək ki, Ratat geniş heyətdən səmərəli şəkildə istifadə eləməməyini açıqlamaq istəmir. Yəni, sadəcə hər bir şey bəxtisindən əlaqələndirir, hər bir şey qol vəziyyətindən istifadə eləməməyindən əlaqələndirir. Yəni, mən bir neçə gün bundan əvvəl komandanın vice-prezidenti Fariz Nəcəfovun müsahibəsini oxudum. O bildirir ki, bizim məşqçimizə Qriqarçıq olan inamımız hədsizdir. Yəni, Fariz mənim çox mədənə insandır və tam futbol qaydalarına uyğun olaraq heç vaxt məşqin işinə qarışmırlar bu klubda. Amma mənə elə gəlir ki,
məhz rəhbərliyin Qriqarçuka olan bu hədsiz inamından Qriqarçuk əksər hallarda da sui-istifadə edir. Bax, mən sizə bir söz deyim. Qəbələn bəzi futbolçuları şirə çəkən maşından keçirilmiş meyvəni xatırladırlar. Antonovu məsəl üçün qayı, yəni hər oyunda Zinyov bunları oynadır. Yəni belə deyək, bu oyuna Zinyov oynamasaydı, ya ki Samir Zərgər onun strategiyasını başlasaydı, Qəbələ Lənkərana qalib gələ bilməzdimi? Yəni bu qədər əhəmiyyətli bəzi öz gətirdiyi futbolçuların daimi oynatma. Bilirsiniz necədir? Legionerdir və ümumiyyətlə Sovet futbol məktəbinin nümayəndələri, məşhur nümayəndələr. Bu məşqçi sexinin əsərindən çıxan məşqçi sexinin nümayəndələri həmişə məşqçilərin əksəriyyəti daima adları futbolçularla işbirliyində müxtəlif makinasiyalarda hallanıb. Mən demirəm ki, Qriqarçuk belədir. Sadəcə demək istəyirəm ki, bəzi hərəkətlərin altında nəsə yatır. Baxın, hər futbolçunun meydana çıxması və Qəbələ bir kimi klubda hər futbolçunun meydana çıxması və qələbə müqabilində çox yüksək məbləğdə pul alırlar və həmin o pulları da fikir verin, əksəriyyət hallarda onun öz gətirdiyi futbolçular qazanırlar. Axtarsam bəlkə bunun altından bəzi şeylər çıxa bilər, demirəm belədir, amma ola da bilər. Yəni ona görə də Qriqarçuku məncə hədsiz bu inam bu qədər olmamalıdır. Bəzi şeylər araşdırılmalıdır, bəzi şeylər üzə çıxmalıdır. O məqama toxunaq, təbii ki, bəxtsizliyi ilə vurğulayır. Tahir bəy, sizdən soruşmaq istəyirəm. Sizin komandanızda da doğrudur, açıqlamayacaqsınız böyük ölçüdə, bəlkə də bilmirəm, deyə də bilərsiniz o barədə. Məsələn, Flavinho var idi, o zaman sonradan Ramos, Canales, Vobay, hansı ki, həmin zaman üçün də az məbləğ qazanmırdılar. Yəni, futbol daxilində olaraq məbləğ qazanırdılar. Sizin tələbləriniz nədən ibarət olurdu? Məsələn, mənə görə 400-450 min və yaxud 350 min alan futbolçunun yəni komandada 4 oyun, 5 oyun dalbadal bizim həmin oyunçunun olduğu komandanın bəxtsizlikdən gileylənməsi və yaxud hədəfi dəqiq nişan ala bilməməsi kimi bəhanələr olmamalıdır. Səni, yəni ondansa 120 min, 150 min azərbaycanlı futbolçu oynayardı, həmin sözləri deyərdim. Amma yarım milyon ona yerə verirlər ki, sən o epizodlardan istifadə edəyəsən və bu komandanı yuxarıya daşıyasın. Deməli, bu mövzuya toxunduysa, mən konkret bir cümlə ilə deyim. 5 ildə Neftçidə maksimum 15-20 legioner. Yəni biz cəlb eləmişik bu illər ərzində oynayıbsa, digər klubların hamısına aid deyil, amma əksəriyyətində yaxşı dönəmlərində mövsümə 15-20 futbolçu. Bəlkə də elə klublar var idi ki, 6 aydan bir 15-20 futbolçu dəyişirdilər və bunu da azı təbəssümdən qeyd eləyim. Və digər tərəfdən də Flavinionu Qaynan, Antonovla və yaxud da Reynaldo'na Qarabağdan söhbət təkin hepsidən gelmir. Almeydanı müqayisə etmək olmaz. Yəni, orada son 5-6 ildə özünü doğrudan doğdurdu. Amma gələn Qəbələ haqqında biz çox danışmışıq və bizim də istəyimiz odur ki, Qəbələ Avroliqan qrupunda oynayır. Daha irəli, daha irəli geçsin. Məncə bir qədər səbirli olaq 15 tur keçib qış fasiləsinə qədər gözləyək və ondan sonra Qriqarçuk təbiidir ki, hal-hazırda, yəni mənim fikrimcə onlara yaradılan şəraitə uyğun olaraq Qarabağdan da öndə olmalıydılar. Mən yeganə Xəzər Lənkəran haqqında bir iki cümlə demək istəyirəm. O boş tribunaları görmək bizə həqiqətən ağırdır və burada nə Xəzər Lənkəranın futbolçularına, məşqçilər korpusunun heç bir günahı yoxdur. Bir qədər əvvəl klub idarəçiliyi, klub rəhbəri, məşqçilər arasında anlaşmadan danışdıq. Komandanı elə vəziyyətdə gətirib çıxaranlar sponsor qarşısında, Lənkəran azarkeşi qarşısında cavabdehliyi daşıyırlar və yenə də sağ olsunlar o gənc futbolçular, kapitan Rahid yəni başda olmaqla ki, meydançada çıxıb döyüşürlər və bu oyunda da epizodlara baxdıq. Heç də yəni, Qəbələdən geri qalmayıblar və müəyyən qol epizodları da olub. Məncə Qəbələnin bəxti gətirdi ki, hətta bu oyunda yəni, qələbə qazandı, üç xalı qazandı. Bu oyunda Xəzər Lənkəran tərəfinin yəni, bu oyunda yaşanan epizodla bağlı etirazı var. Xüsusən onlar iki epizodda penaltilərinin yeyildiyini, daha doğrusu haqlarının yeyildiyini bildirirlər. Həmin epizodları şərh eləyəcəyik. Qonaqların və Tahir Süleymanovla birgə bizə bu işdə digər hakimimiz Anar Salmanov da yardımcı olacaq. Gəlin, həmin epizodlarda görək, əsas mübahisə obyekti və yaxud da müzakirələr nə üzərində qurulur. Keçid alırıq Xəzər Lənkəran Qəbələ oyununda yaşanan epizodlara. Xəzər Lənkəran tərəfinin qeyd etdiyim kimi iki epizodla bağlı etirazı var idi və hər ikisində penalti olduğunu iddia edirdi.
Bu epizodu qonaqlarımla birgə, yəni şərh etməkdə bizə tanınmış hakimimiz Anar Salmonov yardımcı olacaq. Anar, hər vaxtın xeyir olsun. Axşamınız xeyir olsun. Anar, bu epizod yəqin ki, məlumatın var, xüsusən Xəzər-Lənkəran tərəfinin əsas etirazlarından biri penalti ilə, yəni Elnur Cəfərovun cərimə meydançasında yıxıldığı vəziyyətlə bağlı idi. Sən nələr düşünürsən, haqlıdırmı Xəzər-Lənkəran tərəfi bu penalti tələb etməkdə, yoxsa elə qərar doğrudur, yəni penalti təyin olunmamalı idi? Mən o hər iki epizoda da baxmışam və yəni bu qərarı mən heç kim tərəfin saxlamamaq şərti ilə, yəni onu demək istəyirəm ki, Ömər Paşayevin qərarı düz idi. Çünki topa yələnən futbolçu, hücum edən komandanın futbolçusu, yəni Xəzər-Lənkəranın futbolçusu topa yələndi və sürüşmə fəndindən istifadə edərək Qəbələ komandanın futbolçusu sürüşmə fəndi elədi və toxunmadı o oyuncuya, nə topa, nə də oyuncuya. Sadəcə ikinci epizodda Qəbələn futbolçusu özünü çatdırdı və mübarizə olan yerdə Xəzər-Lənkəranın futbolçu mübarizə etmədi. Yəni, atdı özünü yerə və mən hesab edirəm ki, futbol fiziki kontakt oynudu. Ona görə də axıra ki, mübarizə aparmalıdır. Ömər Paşayevin qərarı düzdür. Mən qonaqlarımın fikrini bilmək istəyirəm. Ceyhun Rusayev və Ayxan Abbasovdan şərh istərdim bu epizoda. Necə düşünürlər? Anar Salmanovun dedikləri ilə razıdırlar mı? Mən razıyam Anar Salmanovun dediyinə. Çünki buradan da görünür ki, Elvin Camalov sürüşmə fəndi edərkən, yəni təmas yoxdur. Və Məhəmməd Mirzəbəyovlanda çiyin-çiyinə orada kontakt var. Yəni, bu da tam qaydalar çərçivəsindədir. Mən burada penalti görmürəm. Ayxan bəyin fikirlərini istərdik. Doğrudan çətin epizoddur. Amma burada bizi alladan o futbolçunun sağ ayağı ilə topa belə deyək, təmas eləməsidir. Biraz ayağı, belə deyək, Tarif bəy onu yaxşı bilir, yuxardaydı. Yəni, istər-istəməz qarşısını ala bilərdi. Amma yenə də qərar hakim görür ki, yaxındır. Tahir bəyin fikirlərini istərdim. Tahir bəyin... Deməli, incələyək, buraxın epizodu. Buraxın, ümumi görüntüdən gəlsin epizod. Ümumi görüntüdən yoxdur mu bu epizod? Ümumi... Bir qədər buraxaq, burada saxlayaq. Birinci növbədə Anar bəy və uşaqlar fikirlərimi bildirdilər. Birinci növbədə mən sual vermək istəyirəm ki, hakim haradadır burada, baş hakim? Gəlir, görünmür. Cərimə meydançası 16 metrdir. Buradan da bura ən azından neçə metr ola bilər? Ən azı da... 15 var ən az. 15 var ən az. Birinci onu, 15-dən də artıqdır, birinci onu araşdırmaq lazımdır ki, hakim epizoda gedişir. Yəni, Elnur Məmmədov, Elnur Cəfərov texnikalı futbolçudur və cərimə meydançasına daxil olur və baş hakim yoxdur bu bölgədə. Yəni, bu, keçən verişlərdə də bildirmişik, Ömər Paşayev ümumiyyətlə meydanında az davranır, az hərəkət edir və onun da problemlərindən biri budur. Və davamını gətirək bir qədər, davamını qoy, böyük ölçüdə, burada bir qədər gəlsin, gələcək, gələcək bu epizod və burada gəlsin davam. Gəlsin. Bir də göstərəcəyik, tələsməyin. Yəni, burada açıq aydın görünəcək. Və bu epizodu bir incəliyək. Burada saxlayaq. Bir qədər buraxaq, top görünsün, burada saxlayaq. Ayxan bəy çox doğru vurguladı. Sadəcə incəliyirik. Mən də burada tam şəkildə, çünki görüntü ancaq arxa tərəfdən olduğu üçün tam müəyyənləşdirmək olmur ki, Camalov Elnur Cəfərovla kontakta girib ya yox. Amma bir mənalı Camalov sürüşmə fəndindən düzgün istifadə etmir, sağ ayağı ilə sürüşmə fəndini edir və məntiqlə sadəcə mən bu epizodu tamaşaçılarımızla görürsəm, məntiqlə mən bunun izahını özüm üçün tapmaq istəyirəm ki, Elnur Cəfərovun burada yıxılmağa nə ehtiyacı var idi? Demirəm ki, 100-111 dəbə yoxdur, sadəcə incəliyirik epizodu. Çünki qapçı ilə birbaşa təkbətək çıxır və rahat qolunu vura bilər. Bunun davamı olaraq gəlsin epizod. Davamı olaraq epizod gəlsin və burada da təbiidir ki, 8 nömrəli Qəbələnin futbolçusu, mən də razıyam, Məhəmməd Mirzəbəyevlən hər hansı bir təmasdan, ümumiyyətlə təmas olmadan belə Elnur Cəfərov özünü yıxır yerə. Amma bir məqamı mən vurulayım, Elnur nə qədər texnikalı futbolçu olsa da belə oyunlarda fikir verilmiş şey, özünü yerə yıxmağı sevən futbolçu deyil, axıra kimi oynamağı belə, bu epizodu hakim
qırağda olsa da belə, epizoda gedişsə də belə, amma əlavə hakimlər də fikir verirsəm, indi gəlib çıxır. Artıq epizod tam bitib və Ömər Paşayev indi yetişmək istəyir. Artıq bu epizod bitib artıq. Tam şəkildə bitib. Və hakimin də bir cüzü, bir saniyə, iki saniyə məqamı olur ki, qərar versin. Amma əlavə hakim var bütün oyunlarda istifadə olunub, kömək olunub və nə qədər çətin epizod olsa da belə burada saxlayaq. Fikir verirsinizmi ki, əlavə hakimdir və bunun da gözü qabağında bir epizodu bıraxsaq, görərik ki, onun gözü qabağında baş verir və ağır olsa da belə bıraxaq hakimlərin öhdəçiliyinə, amma tam qəti bir şey bu epizoda bildirmək olmur, çünki görüntü bucağı bu tərəfdən olsaydı, tam fikir bildirmək olardı. Təmas var mı, ya yox mu, heç kim deyə bilməz. Məncə, yəni, konkret ümumi fikriniz bu oldu ki, əsas hakimi tənqid etdiniz, amma sonda, yəni, Anar Samonun dediyinə razısınızmı? Yəni, penalti verilməlidir mi, ya yox? Bir daha vurulayıram, çox çətin epizoddur, görüntü bucağı, amma bir qədər hakim əgər bu epizodda, bu epizodda hakim burada olsaydı, mən 100% deyərdim ki, hakim epizodu yox. Qapının arxasında köməkçi hakim var. Əslində, istənilən halda köməkçi hakimin funksiyası... Amma onların birinci əsas funksiyası odur ki, cərimə meydançasında baş verənləri hakimə desin. Anar bəy xəttədir, əlavə edəcəkləri varsa qısaca xahiş edirəm Anar bəy. Siz belə epizodları hakim üzərinə görürsünüz, fikirlər belə görürsünüz, paçalanır yanında o oyunun gedişatında. Ona görə oyun qaydalarında da yazılıb ki, hakimin fikrincə. Yəni, bunu hakim üzərinə buraxmaq lazımdır. Çünki yenə deyirəm. Doğru buyurursan, hakimin fikrincə, hakim qətiyyətli nə vaxt olur? Epizoda istirəm. Yaxın olanda. Üzr istəyirəm. Təbii ki, epizod elədir ki, burada 30-40 metrə pas gedir topa. Topla hakimin sürəti eyni deyil. Təbii ki, hakim bacardığı qədər epizoda çatır. Yəni, topun sürəti ilə hakimin qaçmanın sürəti eyni deyil. Və siz baxın, 40 metr pas gedir orada. 40 metrə ötürmə gedir. Ona görə hakimin o epizoda çatmağı qeyri-mümkündür. Bacardığı qədər sürətdən istifadə edib çatır. Gəlin belə danışaq. Gəlin belə danışaq. Anar bəy. Üzr istəyirəm, mənim sözümü. Buyur. Mən həmişə, yəni üstünlük vermişəm. Yəni epizodu görəndən sonra mən yəni dəqiq çalışıram ki, bu epizodu yozum. Və bu epizodda Ömər Paşayevin düzgünlüyü ondadır ki, hücum eləyən komanda futbolçu fiziki baxımdan uduzur müdafiəçiyə. Fiziki baxımdan uduzur. Əgər bu ikinci epizodda topa toxunsaydı, sonra fiziki kontakt olsaydı, mən sizlə razıyam, 100% penaltidir. İkinci epizodda topa toxumu, top iki futbolçunun arasındadır. Bir diqqətlə ora yetirin. Anar, epizodla mən tam şəkildə burada bildirdim ki, 11 epizodu çox ağır bir epizoddur və tam qəti qərar. Amma sizin dediyiniz kimi 40 metr, 50 metr pasla fikir verirsinizmi? Pas artıq, top. Elnurun ayağındadır və Elnur Cəfərov da fint işlədər gedər cərimə meydançasına daxil olur və baş hakim yoxdur burada. Və biz bəhanə gətirməməliyik. Bunlar hamısı onun üçündür ki, gənc hakimlərimiz epizodlara daha yaxın olsunlar və yaxın olsaydı bir mənalı şəkildə biz bildirərdik ki, bəli. Amma çətin epizoddur, mən də bir mənalı demirəm ki, burada 11 var ya yox. Digər epizodumuz da var. Mən təşəkkür edirəm Anar bəyə və sizlərə də fikirlərinizi bildirdiyinizə görə digər epizoda keçid alırıq. Burada bir məqamı mən xüsusi vurguluyum, Sənan bəy. Baş hakimin baxış bucağını Qəbələnin bu futbolçusu bir qədər kəsir. Amma buna önəm yəni getirdim ki, nə qədər hakim üçün, baş hakim üçün çətin idi bu epizodu görmək. Baxmayaraq ki, əlavə hakimlər də var və bu epizodla bağlı istər əlavə hakimi, istər baş hakimi sırf bu epizoda görə təbrik eləmək istəyirəm. Nəyə görə? Heç də asan məsələ deyil idi. Niyə asan məsələ deyil idi? Çünki birincisi oyun məsafəsi var idi zərbə ilə Qəbələnin futbolçu arasında və Qəbələnin futbolçusu sanki elə davranırdı ki, bilmirəm ya baseyində, hovuzda balıq idi və yaxud da ilan kimi, yəni bu cür oyun məsafəsi var və Qəbələ kimi adlı-sanlı bir klubda çıxış edirsən, millinin də futbolçusan və bu epizodu, ümumiyyətlə, texniki səhvdir belə qəbul etmək və nə yaxşı ki, hakimlər bu epizoda allanmadılar və Lənkəran tərəfində mən bu epizoda görə qınamıram. Böyük ölçüdə
bu epizodu ekrana gətirməsəydi, qırağdan penalti görünür. Penalti görünür və penaltinin görünməsinə də şəraiti elə Qəbələnin futbolçusu yaradır öz davranışı ilə meydançıda. Amma hər hansı bir əllə oyundan söhbət gedmir və hakimlərin qərarı doğrudur. Keçid alaq digər oyuna. Digər oyun Qarabağın maçı idi. Qarabağ doğma arenada Interlə qarşılaşırdı. Gürcüstanlı mütəxəssisi Əli Arağayev oyunu idarə edir. Sonra Zeynalov, Rıza Məmmədov, həmçinin əlavə köməkçi hakimlər Rəhim Həsənov, Orxan Məmmədov kömək edirlər. Bit gəldi. Kim? Cümminyo vurdu və top qapının yanından keçir. Bir qədər təlaşlandırdı. Bəlkə də əzəkdə ərcəb bu rakursdan görürük ki, topun fırlanma trayektoriyası bir qədər geniş idi. Əfran İsmailov. Yerlə Cümminyo'ya, o düşünür, buradan da aynı zərbəsi, sol ayaqla və gol! 33-cü dəqiqə tamamında Dani Quintana uzaqdan dəqiq və qüvvətli zərbə ilə topu qapıdan keçirir. Bir anlıq boş qaldı cərbə meydançası ətrafında, daşlarına diqqət yetirək. Ötürmə vermək istəyərkən qaydan top Dani'nin qarşısına düşür və Əli Arağayev oyunu bitirir. Bəli, bu oyunda Qarabağ qalib gəldi yeganə qolla. Ayxan, səndən soruşacağım, çünki Qarabağı çox yaxşı tanıyan birisən. Düzü, ümumi oyun planında elə də maraqlı oyun alınmadı, bunu deyə bilərəm, mənim şəxsi fikrimdir. Amma sanki belə bir təsəvvür yanandır ki, Qarabağ 60-70% güc sərf edərək Inter üzərində qələbə qazandı. Nə qədər razısın və qeyd edəcəyin məqamlar nədən ibarətdir? Belə deyək, çempionatda ən ağır komandalardan biri Interdir. Çünki bilirik ki, Interin müdafiə xəttini yarmaq çox çətindir. Və Qarabağın da Anderlechtlə oyunu qarşıda var. Və biz görürük ki, Qurban müəllim bu oyunçuların balansını hər oyunda saxlaya bilir. Və mən inanmıram ki, meydana çıxan futbolçular güclərini tam qoymasınlar. Amma istər-istəməz rəqibin müdafiə xətti yaxşı oynadığına görə Qarabağ biraz çətinlik çəkdi. Amma yenə də əsas 3 xaldır. Çünki çempion olmaq istəyirsənsə, ən çətin anda da qələbə qazanmalısan. Yəni, 4-cü yerdə gedən komanda məğlub etmək çempionluq yarışında bir addım irəlidə olmaqdır. Qarabağ futbolçularının rəsmlərini, eləcə də Qurban Qurbanovun xoşlamadığı bir məqam var idi. İki mövsümdə artıq böyük fərq yaradırlar və çempionluqdan danışırdı bir hər dəfə. Yəni, Qarabağ artıq indən çempiondur. Qarabağa mani olmalı olan komandalardan biri sizin komandadır. Qarabağı çempionluq münasibətlə indən təbrik edə bilərsiniz mi? Yox, mən də elə fikirdə döyürəm. Çünki 3 xallıq fikirləşsək, yəni Qəbələni unutmaq lazım deyir. Yəni, əgər bu Avropa oyunları qutarsa, istər-istəməz qış fasiləsindən sonra çətin mübarizə gedəcək və görürük ki, Qarabağ Sumqayıtda xal etdirir, məqlub olur. Yəni, istənilən halda, indi biz də gələn oyun Qarabağ Zirənin qonağı olacaq. Məncə, indidən nə isə demək doğrudan çox tezdir. Amma belə demək olar ki, çempionluq yarışında olan komandalardan biridir Qarabağ. Ceyhun, səndən soruşacağım. Qarabağ Interi çox etibarlı müdafiəsi ilə tanımışıq. Eyni zamanda oyun sistemini bəlkə də 5 il ərzində dəyişməyən bir komandadır. Nə mani oldu bu Qarabağın oyunda həmin sistemin pozulmasına, daha doğrusu qalmasına? Yəni, Inter həmin Interdir və 5 müdafiə üçün oynayırlar. Təbii ki, müdafiədə az boşluq verirlər. Ona görə də bununla belə Qarabağın oyun ərzində bir neçə real qol vəziyyəti oldu. Amma Qarabağın, yəni oyunun 2 dəqiqələrdən gördüyü ki, Qarabağın fikri Belçikadadır, Brüsseldəki oyuna hazırlaşırlar. Bu oyuna sadəcə qələbə üçün çıxmışlar, amma çox ac güc sərfələri bunu qazanmaq istəyirdilər və oyunu da göstərdi ki, həqiqətən Qarabağ istəyənin nail oldu. Həm komanda zədədən qorundular, heç kim zədələnmədi, az güc sərfələdilər və istəyinə çatdılar. Yəni, yeri gəlmişkən uğurlar arzulu Qarabağa. İnşallah ki, hər şey yaxşı olar. Tayyip bəy, sizə bir sual verəcəm. Həqiqətən mi sönük oyun keçdi deyə bilərik mi? Əgər elədirsə cavabınız, niyə? Sönük oyun deməzdim. Tək Qarabağçın deyil, eyni zamanda baş hakim də Əliyar Ağayev idi və istər Qarabağçın, istər Əliyar Ağayev üçün də bir məşq xarakteri, bir oyun idi. Kim nə desə də desin, çempionatın səviyyəsi müəyyən təbii ki, səbəblərə görə, burada maliyyə də var, digər səbəblər də var, çox aşağı düşüb. Bir faktla danışam, Qarabağ burada Tottenhamı qəbul edəndə
Tottenham 6-7 əsas heyətin futbolçusunu Bakıya gətirmədi. Və Qarabağda buradakı oyunu müdafiədən oynadı. Məcbur idi müdafiədən oynamağa, çünki Tottenham bunu edirdi. Amma daxili çempionatda, yəni Avropa ilə səviyyə fərqini mən götürürəm. Qarabağ 90% hücumda olur və Inter kimi liderlər qrupunda olan komanda Qarabağa müqavimət göstərə bilmir. Yəni, bu baxımdan bildirirəm ki, çempionatın iki klubumuz qarşıdakı turlarda uğurlar, burada tək nəticə baxımından gedmir. Qəbələnin şansı yoxdursa da qələbə qazanıb komandaya yarım milyona yaxın vəsait qazandıra bilər. Onsuz da qazandırıblar, istər Qarabağ, istər Qəbələ. Bir qədər əvvəl dediyim kimi transferləri tam şəkildə qaytarıblar kluba Avropadan gələn vəsaitlə. O baxımdan uğurlar arzu etməklə yanaşı təbii ki, məşq oyunu idi, amma bir gözəl stadionda təşkilatçılıq baxımından oyunu izləmək də ekran qarşısında istər tamaşaçılara, istər bizə xoş idi və o ideal meydansa da təbiidir ki, Interdə artıq bəlli səbəblərə görə o Inter deyil, sanki meydansıda can dərdi. Birinci yarım saatda ümumiyyətlə Inter ayılmamışdı və elə bir oyun gedirdi ki, adam ekran qarşısında oyuna baxmaq istənirdi. Ondan sonra qol vurulandan sonra bir qədər canlanma oldu. Amma təbiidir ki, məşq xarakteri sanki Antalyada bir məşq xarakteri bir oyun idi. Bu oyunda da yetər qədər epizodlar var, müzakirələrə səbəb oldu. Fikirlər müxtəlif idi. Hətta hakim qərarlarının bəzi məqamlarda, yəni vərəqəyə əl atmasının vacibliyi vurğulanırdı. Bu epizodları da qonaqlarımla və Tarih Süleymanovla birgə şərh edəcəyik. Qarabağ Inter oyununda yaşanan epizodlara keçid alırıq və ilk epizodumuzda nələr baş verir? Inter hücumu zamanı etirazlar Maksim Medvedevin əllə oyununa görə idi. Təkrarı gəlir burada daha aydın qısa bir məsələyə münasibət bildirək və fikir verirsinizmi bu epizodda? Bir də baxaq. Bir qədər əvvəl Zirə Neftçi oyununda bu epizodda saxlayıq. Zirə Neftçi oyununda fikrimizi bildirdik ki, oyun məsafəsi var idi və Neftçinin futbolçusu Ailton o epizoddan qol vura bilərdi. Bu epizodda birincisi ekranda görünməsə də baş hakim Əliyar Ağayevin epizoda son dərəcə yaxın olması. Bu da bir məqamı mən xahiş edirəm ki, fikrimi bildirim. Çünki nə oyun məsafəsi var, zərbədən sonra buna sıçrama deyirlər. Yəni top Maksimin əlinə sıçrayır və Maksim istəsə də belə əlini topdan çəkə bilməz. Top, belə deyək, o məşhur bir ifadə var. Əli tapır və burada həqiqətən top əli tapır və hər hansı bir 11-dən söhbət gedə bilməz və Əliyar Ağayevin, burada bir qədər Ömər Paşayevdən danışdıq və fikir verin, Əliyar Ağayevin mimikasına və qətiyyətinə, bax, bir qədər əvvəl Ömər Paşayev epizodunda bunu mən nəzər alırdım ki, qırağdan da futbolçular da hakimin qətiyyətini həm epizoda yaxınlaşını və həm qətiyyətini görüb, sanki Əliyar Ağayev mən elə arzu edərdim ki, köməkçilərlə bir qədər işləsin və meydansan mərkəzində xırda epizodları bir qədər buraxdı. Daha diqqətli olsun və qarşıdakı Avroliqanın ilk rəsmi oyununda hakimimizə biz uğur arzu edirik və arzu edirik ki, Əliyar Ağayevi biz nəinki Avroliqanın Çempionlar Liqasının Avropa və Dünya Çempionatlarının oyununda görək, çünki Əliyarın da çıxışlarına mən fikir verirəm və son dərəcə təvəzzökardır. Mən nə inəmişəm ki, bizim hakimlərimiz həqiqətən Dünya Olimpiya oyunlarının finalını idarə ediblər. Belə də davam eləsin, bir qədər köməkçilərlə qeyd etdiyim məsələlərdə diqqətli olsunlar və bu epizodda da hər hansı bir 11-dən söhbət gedənməz. Bu qol epizodudur, etirazlar ola bilərdi. Daha doğrusu biz özümüz bilərəkdən bu epizodu seçdik ki, passiv ofsayt ola bilər deyə. Amma təkrarda daha aydın görünəcək. Bunun davamı. Burada saxlayaq epizodu. Artıq top ayaqdan çıxıb və fikir verin. İnternoyuncusu fikir verin. Yəni yenə də gözəl ot örtüyündən biz istifadə edək və hər hansı bir oyundan kənar vəziyyət yoxdur burada. Armentorius hətta tullanıb kimsə desə çox doğru qeyd elədiniz ki, qapısını yanılda bilər. Fikri gələ bilər və burada ümumiyyətlə oyundan kənar vəziyyət yoxdur. Yanıldıbsa da belə komandanın xeyri üçün yaxşı eləyib və 100% də qoldur. Burada Qarabağ hücumu zamanı Armenteros'un ötürməsi
bir daha eyni andı artık görünürdü bir kere. Tekrarda daha aydın görünecek. Yani offside gösterilir. Bence bundan sonra bayrak kaldırılır, bu aydındır. Bu burada ayağdan çıksın, artık çıkıp ayağdan. Xətti də gözəl. Və bir daha təşəkkürümü bildirirəm bu otoritəyinə baxan Qarabağ rəsmlərinə, nümayəndələrinə və bir daha da otoritəyini bir çəkək və bunu bir daha paralellik gətirək və görək ki, oyundan kənar vəziyyət varmı burada, yoxsa yoxdur. Və bu tipli epizodlarda sanki köməkçi hakimlər bu oyunda, məşq xarakterli oyunda bir oyuna alidə oldular və Əliyarın da meydançıda davranışı, hərəkəti çox normal idi. Yəni, köməkçi hakimlərdən bir qədər bu epizodları evdə də baxsınlar, analiz eləsinlər. Çünki bir oyunda 2-3 belə bir epizod Əliyarın Avropada inkişafının qarşısını ala bilər. Allah eləməsin, bu baş verməsin. Bu qədər. Verilişimiz artıq yekunlaşır. Tahir bəy, sizə minnətdarlığımı bildirəm. Ayxan Abbasova. Uğurlar arzulayıram komandasiyada birgə. Eləcə də Ceyhun Rızaevə gəldiyinə görə təşəkkürümü bildirirəm. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın.